Şeyx, bir də Allahu Ekber'in tələffüz forması necə olmalıdır, düzgün tələffüz forması? Elhamdülillah, siz Allahu Ekber cümləsi deyilişə fikir vermək lazımdır. Çünki bəzən görürsən ki, səhv tələffüz edirlər. Məsələn, əslində deyilişi belədir ki, Allahu Ekber, Allahu Ekber. Məsələn, bəzən görürsən ki, əni uzadır kimsə. Allahu. Düzgün deyil, uzatmaq olmaz. Ne üçün? Çünki uzadanda məna değişir. Olur sual. Deyirsən ki, Allahu Ekber, yəni Allah de böyük, sual verirsən. Düzgün deyil. Çünki belə deməlisən, Allahu Ekber. Sonra Allah kəlməsindən Allahu Ekber, orada da əlifdir. Ekber həmzə. Deməli, və Ekber demək olmaz. Allahu Ekber. Ekber. Bəziləri görürsən və Allah Ekber eləyirlər. Düzgün deyil, səhvdir həmçinin. Həmçinin səhvlərdən biri Ekber, yəni elə bir ki, fəthəyə əlif qoşurlar. Uzadırlar. Ekber, Ekber, Ekber olanda olur nağara. Nağara. Məna değişir tamamen. Ona görə fikir verin. Bax, belə iki kəlmədən ibarətdir. Böyük məna daşıyır. Və təhlükə də daşıyır həmçinin. Düzgün tələffüz eləməsən. Deməli, deyilişi belədir. Allahu Ekber. Allahu Ekber. Bax belə. Bu qədər.